kazanma oldu. Yoldaşımızın şəkli diploma layık görülüb. Bir de müəyyən dilindeki ikinci yer var. Onu etmədim dedim, bu hər biriniz bir gözlə baxın. Ama inşallah növbəti müsabiqə keçirilən zaman növbəti müsabiqə keçirilən zaman həqiqətən də birinci, ikinci, üçüncü yerlərə layiq görən və uğurlu işlə gedən şagirdlərə görə. Gəlin bir layiq tək alqışlayaq. Çünki ona görə deyirəm ki, bir-birimizə qarşılıqlı hörməti təkrar, kimsə kənardə qalmasın. İndi növbəti sertifikat alanlar üçün əvvəl Elmira və Ayan qızımız gəlsin. Ayan Qasımova və Elmira Fezulayeva. Bu sizin sertifikatlar. Siz dəyişiklik edə bilərsiniz, sabah 2 gün üçün evdə çəkib gətirin. Diplomdan əvəz lazım. Oldu mu? Bir dəfə keçiyoruz. Alaca və biraz səri gətirib bəzi yerlər var. Rəng yıllar sonra. Xumar. Nurca gəlindən yıllar. Əbülfəs Qədirov. Gözlə. Əbülfəs Qədirov. Hüseyin Hacıyev. Yusif Abbasov. Stol biraz arxaya. Nəzrin Beydullayeva. Fatimə Vəlizadə. Yusif Məmmədli. Məryəm Məcidova. Həzər İsmailova. İşimizi tamamlayız. Nərgiz Məmmədli. Səni gəl, biraz yırtıcam dura. Hamısı sözü dura. Biraz yaxına gəlin. Məryəm, sənə səni gəl, səni gələ dur. Bu da belə. Gəlin, indi şuraya, sertifikat alan yoldaşlarımızı alqışlayaq. İnşallah ümumiyyətlə növbəti müsabiqəmizə daha fərqli ümumiyyətlə keçirilə daha yaxşı.